Hər birinizi salamlayıram, xoş gəlmişsiniz. Bugünkü mətbuat konferansımız 50 qiymətləndirilməsi və reabilitasiya sahəsində aparılan işlərlə bağlı olacaq. Bu barədə daha ətraflı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Cavid Əbdülqadirov məlumat verəcək. Sayın buyurun. Deməli, ilk növbədə bugünkü gündə BMT-nin 1992-ci ildə təsis etdiyi Əllərin Hüquqları Müdafiəsi günüdür və bu istiqamətdə Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin bu illər ərzində 94 normativ aktlar dövlət qurumlarına təqdim edilib və ən vacib məqamlardan birindən də odur ki, əlillik müəyyən olunmasına yeni meyarları tətbiq edilməkdə artıq sənədlər Milli Məclisə təqdim edilib, onların növbəti iclasına. Əlavə olaraq bunu bildirmək istəyərdim ki, əlillik dərəcəsi sözlərini insan orqanizm funksionallığını itirilmə faizi ilə əvəzlənir və növbəti qanunverici ildə birinci, ikinci qrup və üçüncü qrup və sağlam imkanları məhdud uşaqlarının adlı yox, artıq onların faiz dərəcəsində funksionalların itirilməsinə yönəlilib. Burada üçüncü qrup 31%-dan 60%-ə qədərdir, ikinci qrup 61%, 80% funksionalların itirilməsindədir və birinci qrup 81%-dan 100%-ə qədərdir. Bu istiqamətdə islah davam etdirilir. Mövcud olan reabilitasiya və protez ortopedik istehsalat reabilitasiya mərkəzimizin mövcud qazilərə, 2-ci Qarabağ qazilərinə artıq 420-dən artıq təyinat aparılıb, 17 nəfərə protez, yüksək texnologiya protezlər təmin edilib, növbədə duran və yuxarı ətraf protezlərin, yüksək texnologiya protezlərin, bionik protezləri, Össür İslandiya şirkəti dəvət edilib və bütün bizim yuxarı ətraf qazilərimizin ölçüləri artıq götürülüb və 3-4 həftənin ərzində tam sifariş tərtib olduqda bizim qazilərimizə 6-8 həftə ərzində təminatı həyata keçiriləcək. Ümumiyyətlə, 2-ci Qarabağ qazilərin tam reabilitasiya vasitələrinin təminatı ilin sonuna qədər tamamlanacaq. Nazirlər Kabinetin ümumi məlumat verim 13 saylı qərarına uyğun olaraq Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta Agentliyi, Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi, Müdafiə Nazirliyi 4000-ə yaxın 2-ci Qarabağ qazilərimizi ziyarət etmiş. Onların orta, ağır və yüngül kateqoriya bölüşmüş xəstəliklər üzrə bölgüsünə aparılmışdır. Ağır kateqoriya qazilərimizə 600-ə yaxındır. Bayaq vurguladığım kimi 400-dən artıq təyinatı aparılıb. Onlar hər biri əyani müayinədən keçiriliblər, hər birinin video çəkilişi olub. Onların digər problemləri də həm sağlamlıq, həm tibbi göstərişlərə uyğun olaraq addımlar atılmışdır. Görülən işlərlə bağlı bu qədər. Əgər əlavə suallarınız varsa, cavablandırmaq hazır. Buyurun. Əlilliyin nə prosesi necə həyata keçirilir və hansı meyarlar nəzərə alınır? Əlilliyin ləğv edilməsi hal-hazırdakı 2015-ci ilin 413 qərarına əsasən bütün əlilliklər 5 il müddətinə uzadılmışdır və bu ilin saylar artıq 190 mindən artıq müraciət nəzərdə tutulub. Hal-hazırda onu demək istəyirəm ki, Dövlət Tibbi Sosial Ekspertiza Reabilitasiya Agentliyinin əsas ana istiqaməti əlilliyin ləğvi ilə məşğul deyilik. Biz burada sözsüz ki, əlilliyin təyinatı ilə də məşğuluq. Çünki sosial media və bütün şəbəkələrdə söylənilir ki, dövlət tibbi sosial ancaq ləğvinə məşğuldur. Mən sizə onu da vurgulaya bilərəm ki, bu ilin 80 min müraciətində birinci rübündə onun 25%-i artıq təyinat həyata keçirilib. Və hal-hazırdakı heç bir araşdırma əlilliyin ləğvi ilə bağlı heç bir işlər aparılmır agentlik tərəfindən. Sadəcə olaraq, baxdığında vətəndaş öz sosial portalında, e-sosialda məlumatı almır və o məlumatsızlıqdan bütün sosial şəbəkələrdə çıxır ki, mənim hal-hazırdakı pensiyam kəsilib. Sadəcə olaraq, burada müddətin vaxtı bitib və yenidən müraciət üçün səhiyyə müəssisəsinə müraciət edərək, forma 8 tərtib edilərək, açılaşmış şəkildə Dövlət Tibbi Sosial Ekspertiz Reabilitasiya Agentliyinin ekspertlər tərəfindən qiymətləndirmə aparılır. Bu barədə detallı da əlavə olaraq məlumat verin. Deməli, indiyə nə qədər birinci, ikinci, üçüncü qrup xəstəliklər üzrə təyinatlar aparılıb və sağlamlıq imkanları məhdud uşaqların
sadəcə olaraq xəstəliyinə, onun xəstəliyin gedişatına, onun yanaşı xəstəliklərdən bağlı ağırlaşmalar nəzərdə tutulmuşdur. Və bu sadəcə olaraq qrup təyinatı ilə həyata keçirilirdi. İndiki yeni qanunvericiliyinə uyğun olaraq burada deməli məsələ ondan ibarətdir ki, biz vətəndaşın ictimaiyyətə geri dönməz hallarını sözsüz ki bu birinci qrupda 81-100% əsasında təyin olunacaq və ikinci qrup mən dediyim kimi 61-80 və üçüncü qrup 31-60% itirmiş sözləri ilə əvəz olunaraq təyinat aparılacaq. Üçüncü qrup 31-60. Başqa kimsə sual var? Bizə bu yaxınlarda bir müraciət daxil oldu Cəlilabad rayonundan. Bildirdilər ki, əksər rayonlarda, yəni rayon mərkəzi xəstəxanası təbibin balansındadır, yəni COVID xəstələri üçün bağlanır. Buna görə də vətəndaş əlilliyi almaq istəyir, müraciət edir, xəstəxana ona bildirir ki, yox, sən indi müraciət edə bilməzsən. Sən gözlə, çünki biz COVID-ə görə bağlanmışıq. Belə olan halda vətəndaş qalmışdır, yəni o danışmaq istəmir televiziyaya, amma deyir ki, yəni xəstəliyim var, mən əlilliyi almalıyam və sizin müraciətlər hal-hazırda bölgələrdən necə daxil olur ki, vətəndaş əlilliyi almaq istəyir? Çox sağ olun, sualınıza görə. Deməli, hal-hazırdakı vəziyyətə uyğun olaraq biz də başa düşürük COVID. Burada sadəcə olaraq xəstəliklərin klassifikasiyası var və burada ilkin və təkrar müraciətlərə, bütün müraciətlər bölünür. Sözsüz ki, uzun müddətdə əlli olan vətəndaşlarımız var və bu ilkin müraciət, bunları biz təkrar qiymətləndirmə adlandırırıq, təkrar qiymətləndirmə, təkrar müraciət. Burada sadəcə tək stasionar yox, ümumiyyətlə ambulator qaydada da müraciətlər həyata keçirilə bilər. Çünki biz də başa düşürük ki, bu pandemiya dövrünə uyğun olaraq burada bəzi xəstəxanalar COVID-ə bağlanmışlar. Burada tibbi rəy və ambulator müalicənin nəticələrinə uyğun olaraq həkim məsləhət komissiyası vətəndaşlar müraciət edib forma 8 tərtib edilib bizim alt sistemə ötürülə bilər. Necə müraciət? Yəni özünə yaxınlaşır. Ümumiyyətlə mən ümumi məlumat verim. 50 təyin edilməsində gəlin buna bir də qayıdaq. Bugünkü gündə 50 müraciəti forma 8 üzərində vətəndaş ekspert təması olmadan həyata keçirilir. Vətəndaş ərazi üzrə sahə müəssisəsinə müraciət etməlidir. Sahə müəssisəsində onu ətraflı ambulator, stasionar, laborator, diaqnostik müayinələr aparılmalıdır, müalicənin gedişatı nəzərə alınmalıdır. Müalicənin gedişatında vətəndaşın 50 meyarlarına uyğun olduqda həkim məsləhət komissiyası tərəfindən dəyərləndirir. Həkim məsləhət komissiyasının qərarı ilə forma 8 tərtib edilir və 50-lik alt sisteminə daxil olur. 50-lik alt sistemi tərəfindən daxil olduqda açılaşdırılmış şəkildə Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyinin 3 komissiya tərəfindən təsdiqlənir. Ona görə siz də vurguladığınız müraciət eyni qaydada ora müraciət etməlidir. Sadəcə olaraq xəstələrin klassifikasiyası var. Onu da ətraflı həkim məsləhət komissiyalarının xəbərləri var. Fitosəhiyyə qurumlarında hansılarına ki vacibdir ambulator stasionar müalicələr, hansı ki geri dönməz hallardır. İlk qaydaq bir daha geri dönməz hallara. Biz dediyimiz ki 190 min bu ilə müraciət var. Onların arasında 20-25 min geri dönməz hallarla biz üzləşirik. Burada məsələ nədədir? Sosial şəbəkələrdə də çıxır, amputasiya olunmuş vətəndaş bəzən deyir ki, mənə müddətli əlillik təyin ediblər. Köhnə qanunvericilikdə və 2014-15-ci ildə bəzi xəstəliklər və onun gedişatı haqqında məlumatı 1 və 2 il verilirdi, 3 il hətta verilirdi. Bunun 5 il uzanılmasında vətəndaş rahat öz müavinət pensiyasını aldıqda heç bir səhiyyə müəssisəsinə və tibbi sosial ekspertizə müraciət etmədikdən 2021-ci ildə artıq o dayanmasından şikayət edir. Sadəcə olaraq vaxtında öz sənədinə baxıb vətəndaş müraciət etsə, onun heç bir müavinət və pensiyası dayandırılmayacaq. Əlavə olaraq, cənab Nazir Sahil Babayev tərəfindən və Əmək Əhalinin Sosial Müdafiə Naziri tərəfindən hazırlanan layihə bugünkü gündən sonra layihə təqdim edilib artıq Milli Məclisə. Vaxt itkisi olduğuna görə və vətəndaşların narazılığı olduğuna görə ki, mənim 50-yim misal üçün yanvar ayında bitib, amma mən may ayında müraciət eləmişəm, may ayında bunu təsdiqləmişəm, 6 ay müddətində o geri ödəniş, onun köhnə 50 müddəti bitdiyi tarixdən bərpa olunmasına artıq təkliflər hazırlanıb. Kimsə sual var? Buyurun. Əlilliyin müddəti ilə bağlı, təyin olunması müddəti ilə bağlı. Müraciət elədi ki, bir şikayətçi bizə müəyyən bir dövrdə özür düş əlilliyi.
getirmekli ama hazırki dövrdə bizə mümkün sanmışlar. Buna nə əlaqədədir? Başqa bir müddətsiz əhlilik təyinatında sözsüz ki, pensiya və müavinat kəsilməsi mümkünsüzdür. Və burada sadəcə ola bilər ya qüsurlu sənəd və hər hansı bir vətəndaşla elektron alt sistemlərdə, müavinat, pensiya və əhlilik alt sistemində uyğunsuzluq aşkar edildikdə olur. O da cüzi bir faizdir ki, müddətsiz olan əhlilərdə. Burada məsələ nədəndir? Qanunvericilikdə uyğun olaraq ikinci qrup 10 il müddətdən artıq əhlilik varsa o müddətsizə çevrilir. Üçüncü qrupda isə 15 ildən artıq əlillik olan şəxs varsa, o da müddətsizə keçirilir. Sadəcə olaraq, mən bayaq vurguladığım kimi, 2015-ci ilin 413 nömrəli qərarda bildirib ki, 5 il əlillik müddətinin uzadılması. Burada ətraflı izah verim. 2015-ci ildə 1 illik təyinat əlillik dərəcəsi təyin edilibsə, artıq 16-cı ildə bu 5 il uzadılır. Ona görə burada hal-hazırda bu problem mövcuddur. Amma problemin mövcudluğu odur ki, gəlində vətəndaş vaxtında öz sənədinə baxıb, müraciət etsə, bizim 19-23 çağrı mərkəzimiz bugünkü gündə funksionallığın yerini yetirir, 15 regional tibbi sosial ekspert komissiyamız fəaliyyət göstərir və 5 Bakı üzrə komissiyalar fəaliyyət göstərir. Biz burada vətəndaşın qəbullarını və müraciətləri həm əyani, həm çağrı mərkəzində, həm elektron qaydada dərhal bütün müraciətlər cavablandırılır. Nə qədər belə 2021-ci ildə Qarabağ müharibəsi və ümumi müharibə səbəbindən istər Çernobil, istər digər müharibələrin iştirakçıları 9000 müraciət daxil olmalıdır. Çünki bu 9000 vətəndaşımızın hərbi xidmət xüsusi şərtlərlə bağlı vaxtı bitir 2021-ci ildə. Onların hamısı bugünkü gündə müraciət edilir. Müraciət olduqda qərarla kim narazıdırsa müraciət edilir, əyani baxış həyata keçirilir və əyani baxış nəticəsində vətəndaşa məlumat verilir onun əyani vəziyyətinə və mövcud olan travma. Siz bilirsiniz ki, xüsusi şərtlər hər şey aslıdır, onun travma almasından, onun hansı hərbi şəraitdə qulluq etməsindən. Burada sözsüz ki, hərbi həkim məsləhət komissiyasının qərarı vacibdir. O travmanın o vaxtdan bu günə onun ağırlaşmaları, sözsüz ki, hər bir əlillik bu qanunvericilikdə və beynəlxalq praktikada müddət orada nəyə görə təyin edilir? Çünki o müddət təyinat aldığı müddət ərzində onun reabilitasiya və geri dönüş müddəti nəzərə alınır. Çünki bu əlillik olan vətəndaş o deməkdir ki, o artıq əlilliyini alıb, müavinatı pensiya alır və o səhiyyə müəssisəsindən ayrılmalıdır. Sözsüz ki, hər bir xəstəlik onu vadar eləyir ki, müraciət eləsin səhiyyə müəssisəsinə. Onu daimi mütəmadi olaraq müalicəsi həyata aparılmalıdır. Onun bugünkü mərhələdə bir əməliyyatın əziyyətini çəkib, əlillik meyarlarına çıxıb və onun gələcəkdə reabilitasiyasında bəlkə digər əməliyyata da ehtiyac var. O növbəti əməliyyat o deməkdir ki, onun sağalmasındadır. Əksinə ola bilir ki, əməliyyat onun ağırlaşmasına da səbəb olur və o yenidən hər hansı bir qrup təyinatında yenidən müraciətin baxılması mövcuddur və o adlandırılır qrupu möhkəmləndirməsi istiqamətində.